və Xaçmaz rayonlarına hazırda dolu yağır. Quba və Xaçmaz rayonlarının kəndlərində hazırda güclü leysan və 5-10 mm diametrində dolu müşahidə edilir. Qusar rayonunda isə güclü yağış yağır. Bakıda və Abşeron yarımadasında mayın 12-si günün ikinci yarısından 14-ü gündüzədək şimal-qərb küləyinin 15-18 metr saniyə arabir 20-25 metr saniyə edək güclənəcəyi gözlənilir. Bu barədə Milli Hidrometeorologiya Xidmətindən məlumat verilib, bildirilib ki, mayın 12-si axşamdan 13-ünədək arabir yağış yağacağı gözlənilir. Yarımadanın bəzi yerlərində intensivləşəcəyi, şimşək çaxacağı ehtimalı var. Çaylarda, o cümlədən Kür, Araz və Qanıq çaylarında suluğun artacağı, Böyük və Kiçik Qafqazın Lənkəran Astara bölgə Gəsinin ərazisindən axan bəzi çaylardan qısa müddətli daşqın və sel keçəcəyi gözlənilir.